Salam kanal izləyiciləri. Bu gün nəzər sizlərlə 10-cu sinif üzrə testimizin növbəti testimizi paylaşırıq. Bu metodik vəsait üzrə testdir. Düstü və əlaqəli funksiyalar bölməsinə aid testi 8 artıq. Deməli, ə, xatırladım ki, bu ümumi şəkildə bir variantda olan testlərdəndir. Deməli, birinci sualımız deyir, qrafikə uyğun düsturunu yazın və n-in qiymətini tapın. Göründüyü kimi şəkil üstü funksiyanın y bərabərdir a üstü x funksiyasının qrafikidir və funksiya artan funksiyadır. Artan funksiyadır və burada artıq bizə nöqtələr verilib. Fikir verin, biz bu nöqtələrdən istifadə eləyərək düsturu tapa bilərik. Artıq mən birbaşa da yaza bilərəm. 2 verdikdə 16 alır. Deməli y-nin yerinə baxın, x-a 2 verdikdə a üstü 2 nə bərabər olur? 16-ya a neçə olur? 4. 3 verdikdə, x-a 3 verdikdə 64 olur. Deməli a həqiqətən neçədir? 4-dür. Deməli biz bunu sadəcə isbat üçün sizə göstərirəm ki, a-nın 4 olan halı. Amma ümumi cavaba gələndə y bərabərdir 4 üstü x funksiyasıdır funksiyamız. O bizə deyirdi düsturun yazın və n-in qiymətini tapın. İndi n-i necə tapacaqsınız? Arqumentin yerinə -2 yazın, funksiyanın da yerinə n yazın onu da buradan yazaq. Deməli n bərabərdir 4 üstü -2. n də bərabərdir. Deməli baxın x-ın yerinə -2 yazdım. y-nin yerinə isə n yazdım bu şəkildə. 4 üstü -2 nəçi eləyəcək? 16/1. Baxın bu oldu birinci testin cavabı. İzahı. Keçək baxaq ikinci suala. Funksiyanın təyin oblastını və qiymətlər çoxluğunu istəyir. y = 2^x + 3 funksiyası təyin oblastıdır. Yəni D(y) nəyə bərabərdir? Bu funksiyanın təyin oblastı bütün həqiqi ədədlər çoxluğudur. Çünki üstü funksiyaların həmişə təyin oblastı bütün ədədlər çoxluğu olur. E, gələk növbəti sözünə qiymətlər çoxluğu. Yəni y-i soruşur. Bəs qiymətlər çoxluğu nədir? Qardaş, 2 üstü x-in özünün qiymətlər çoxluğu 0 müsbət sonsuzluq aralığıdır. 0 müsbət sonsuzluq aralığıdır. Amma bizim funksiyamız nədir? 2 üstü x + 3-dür. Hər tərəfinə 3 əlavə eləsəm, olacaq 3, 2 üstü x sonsuzluğun da üzərinə 3 gəlsəm elə sonsuzluq eləyər. Deməli, o zaman bunun qiymətlər oblastı nə olacaq? 3 müsbət sonsuzluq. Bu da oldu. 3-cü sualımızın cavabı. Keçək 3-cü suala. Deməli 3-cü sualda artıq bizə funksiyanı verib, deyir qrafik üzərindədirsə elə tap, bu da sadə bir sualdır, 3-cü sual. Baxın, y bərabərdir l vurulsun 5 üstü x funksiyasını yazıram. Nöqtə olaraq bizə nə verib? x-a -1, y-a verib 2/5. Gəlin yazaq yerlərini. Yazacam ki 2/5 bərabərdir l vurulsun 5 üstü -1. 5 üstü -1-in cavabı? 5 üstü -1-in cavabı elə 1/5. Deməli l = 2/5 vur 1/5-in tərsi. 5-ə 5*5=25 2-yə də böləndə 12.5 eləyəcək. Bu da oldu. Deməli 3-cü sualın cavabı. 4-cü suala baxaq. 4-cü sualda deyir, aşağıdakılardan hansı deyir, iki eyni funksiyanı ifadə edir. Baxın, 4-cü sualın 1-cisindən başlayıram. 1-ci yazıb y bərabərdir 16 mötərizədə deyib yazıb 4 üstü x. Digərində nə yazılıb? y bərabərdir 2 üstü 2x + 4. Mən bu 2 üstü 2x + 4-ə heç bir şey edənmərəm, amma yuxarıdakını sadələşdirərəm, yazaram 2 üstü 4. 4 də 2 üstü 2 demək idi. O da 2 üstü 2x. Toplasaq üstlərin 2 üstü 2x + 4. Baxın, bu funksiyalar artıq eynidir. Keçdik digərinə. y = bunlar eynidir. Digərində deyir ki y = 64 də 27 vur 4/3 üstü -x. Bir də ikinciyə yazıb 3/4 üstü x. 64 də 27 4/3-ün kubudur. Yəni bu oylayacaq 4/3 üstü əgər bir başa yazsaq kub 3 - x olacaq. Bunlar da baxın eyniləşdirsək də bu 4/3 üstü -x-lər Yəni eyni funksiya deyil. Sadəcə bunun belə deyək də 3 vahid sürüşdürməklə alınə biləcək bir funksiyadır. Deyir ikisi eyni funksiyanı deyir ifadə etsin. Bunlar artıq eyni olmur. Keçək o 3-cü variantı yazaq. y bərabərdir 25 vurulsun 5 üstü mənfi x. Aşağıda da nəçi yazub? y bərabər 5 üstü x + 2. Görə eyni funksiyanı ifadə edirmi? e to 5 5 üstü daha doğrusu bu mənfi xdır. Bu mənfi olduğunu bilək. 5 üstü yuxarıdakı 2 - xdır, aşağıdakı isə 2 + xdır. Təbii ki, bunlar eyni funksiyanı ifadə etmir. Bu da oldu. Deməli 3 misal oldu. Yalnız bu eyni funksiyanı ifadə edir. Bunlar isə yox. Bu şəkildə demək olar. Siləy bunu, baxaq digər suala. 5-ci sualımız. 5-ci sualımız tənliklərdir. Deməli 5-ci suala baxaq. 2 üstü x+1 0.5 üstü x-2 = 9. Baxın 0.5 1/2 deməkdir. Bu hansı ki belədir 2 üstü x vur 2 yazım bunu. Digərində isə nə yaza bilərəm? 0.1 2də 1 deməkdir. Yəni bu 2 üstü e, belə deyək, -1 deməkdir. 2 üstü -1 də 2 - x işarə dəyişir. Bu da nəyə bərabərdir? 9-a. Davam eləyək. 2 üstü x vur 2 + 4 bölünsün 2 üstü x alınır burdan bərabər 9-a. Bəs burada biz nə edə bilərik? 2 üstü x-a bir t deyərək O zaman artıq mən bunu həll edə bilərəm. 2 üstü x-a bir t desəm, baxın bizə vacib olan budur. Arda 2 üstü x var, sonra t yazsam 2t + 4 / t = 9. kvadrat tənliyini yalnı salsam 2t² - 9t + 4 = 0. Mən artıq köklərim birbaşa tapacam, diskriminantla həll edib tapa bilərsiz. Deməli, diskriminant 49 eləyəcək. 81 - 32. Ondan da 49-dan 7 çıxır kökümüz. T-mizin biri 9^7 16, 16-nı 4-ə bölsək bir kökü 4. 9-dan 7 çıxsaq 2, 2-ni bölsək 4-ə 1/2. T-ləri tapdıq. İndi gəlin x-ları tapaq. 2^x-a baxın artıq kökləri burda yazıram. 2^x-a 4 dedik. X-ımızın bir kökü neçədir? 2. Bir kökümüz bu. Digər kökümüz 2 üstü x-a 1/2 dedik. 1/2 də 2 üstü -1 idi. Elə burdan yazaram x bərabər nəyə? -1-ə. Bu da ikinci kökü. Bu oldu tənliyin A variantı. Keçək B variantına baxaq. B variantında, yəni 5-ci sualın B variantında B variantı 4 üstü 2x. Bu daha rahatdı. Artık burada hiçbir bir sadeleştirme eləmeyin. Elə 4 üstü kısa bir t deyin. 4 üstü kısa bir t desem. T kvadratı çıx 3t plus 2. Bərabər 0. Vuruqları ayırsaq. T çıx 2. Kökləri mənfi 2. Mənfi 1 olmalıdır. T'nin bir kökü 2'dir. Bir kökü isə 1'dir. Şimdi biz t üstü bir t de, 4 üstü kısa bir t demişti. 4 üstü yıkız, beraberdi x beraberdi 2'ye. 4 üstü x beraberdi 1'e. Ve tənliğimizin kökleri tənliğimizin kökleri x 0 üstü 0 cemiyyatı x beraberdi logarifim 4 esasdan 2. Baxın, bu bir köküdür, bu da bir köküdür. Bu da oldu bizim 5-ci sualın izahı. Çəcəyə baxaq digər tənliklərə. Deməli, 6-cı misal. Mhm. 6-cı misalın 1-ci bəndi. 4 üstdə 3x = 12. Baxın, bu üstü tənlikləri üçün onlar həll eləyə bilərik. Bir əsasları bərabərləşdirmək. Əgər əsası bərabərləşdirə bilmiriksə, o zaman yazaram 3x = loqarifm 4 əsasdan 12 kimi. Yəni hər tərəfini loqarifmləyirəm. 4 əsasdan 12 nəyə bərabərdir? 4 əsasdan 12 4 vuruq 3 deməkdir də biz bilirik vurma loqarifmin də hasili toplamağa gəldiyi üçün 4 əsasdan 4 biri eləyir. 4 əsasdan 3 qalır. Vurmaya gətirirəm. X-i də tapmaq üçün biz burada bölməli 1 + loqarifm 4 əsasdan 3-ü bölməli neçiyə? 3-ə. Baxın tənliyin kökü budur. Bundan ardını kalkulyatorla həll eləmək olar, 4 əsasdan 3-ü hesablaya bilərik, üstünə 1 gələrək. Bu təqribi bir cavab alınacaq. Daha mən davam elətmirəm, amma tənliyin kökü budur. Əsas kökünü tapmaqdısə məsələ. Bunu biraz daha sadələşdirmək olar və yaxud bunu 4 üstdü 3-ü belə də yaza bilərdiz. 64 üstdü x kimi də yaza bilərdiz = 12. Bu cür də həll eləmək olardı, amma fərqi yoxdur, hər halda tənliyin kökü bu olacaq tam sənlən eləyirisə eləyə. Sadəcə onu təqribi yazmaq olar, onu da deyim. Keçək baxaq B variantına. B variantında deyir 6 üstü x + 2 = 18. Baxın bunu biz necə eləyə bilərik? Birbaşa da yazmaq olar, amma bircə deyə. 6 üstü, deməli 6-cı misaldır. 6 üstü x vur 6 üstü 2 yazmaq olar. Bərabər 18-ə. 6 üstü x bərabər. Bunlar tam kök çıxmayacaq, təqribən kök çıxacaq hər hansından. 18 böl 36 eləyir 1/2. Burdan da x-ı tapanda loqarifm 6 əsasından 1/2 yazarıq. Və ya başqa tərzlə desək 6 üstü mənfi loqarifm 6 əsasdan 2-də yazmaq olar. Yəni kökü budur. Sadəcə 6 əsasdan 2-dən tam cavab çıxmır. Təqribən bir kök çıxır. Onu da kalkulyatorla hesablaya bilərik. Deməli, keçək baxaq üçüncüsinə. 5 üstü 4x - 2 = 120-yə. Bu da 6-cı misalın bir bəndidir. Burda 5 üstü 4x-i parçalayıb 5 üstü 4x böl 5 üstü 2 də yaza bilərsiz. Yaxud yaza bilərik ki 4x - 2 = logarifm 5 əsasdan 120. 120. 120-yə gəlincə 120 baxın 5-ə bölsək 24 düşür. 4x - 2 = deməli 5'e bölse bakın 120'ni ben onu burada gösteririm size 120'ni yazmak olar 24 vur 5 kimi bu ayrı ayrı vurma da toplamaya geldiği için 1 plus logarifm 5 esasından 24 şimdi gelin buradan x'ı tapaq x da beraberdi 3 üstte gel 5 esasından 24 ölünsün 4. Yəni bu hardan gəldi 3? 2-ni atdım digər tərəfə sağa. O zaman o eləcə 3. Bu da yenə də deyirəm, bu da təqribi hesablanması bir ifadədir. Çünki 5 əsasdan 24-dən tam şəkildə cavab çıxmır. Gələk 6-cıya. 6-cı da da yenə sonuncu misal 2.4. E, Yenidə onu həmin şəkildə burada tam çıxmayacaq cavablar. Keçək 7-ci suala. Loqarifm 2 əsasdan 16 Cəss istənilən 6-cı sualın cavabı nəyə bərabərdir? 4-ə. Loqarifm 4 əsasdan 32-də 1. E, bunu belə açıqlamasımla yazım. 4 necə yazılır? 2 üstü 2 yazılır. 32 isə 2 üstü -5 deməkdir 32-də 1. -5-i bölürəm 2-yə, baxın. -5-i 2-yə böləndə eliyəcək bu misalın cavabı -3.5. Loqarifm 1/4 əsasdan 1/2. 1/4, e, bunu da açıqlama ilə yazım. 1/4 2 üstdə -2 deməkdir. 3 üstdə -2. 1/2 isə 2 üstdə -1 deməkdir. Baxın, bu -1-i -2-yə bölürəm. Və cavab olaraq yazıram. Cavab 1/2 deməkdir. Bu da oldu 7-ci sualın izahı. Keçək 8-ə. 8-ci sualdır. Loqarifm 5 əsasdan 4 + loqarifm 5 əsasdan 2x = 5 əsasdan 24 5 əsasdan 24 Həm məlumdur ki, loqarifmin vurması, toplaması vurmaya gəlir. Yəni bunu siz yaza bilərsiniz. Nəcə sualdır bu nömrəni də yazaq, 8-ci. Deməli, loqarifm 5 əsasdan 8x = 5 əsasdan 24. Logarifmlərin əsasları eyni olduğu üçün 8x24-ə bərabərdir və xdan neçədir? 3-dür. Bu da bu şəkildə. Digər bəndinə baxaq, elə üzərinə yazım. Baxın, e, burada 8-i 3 logarifm 4 əsasdan altını saxlayıram. E, burada logarifm 4 əsasdan 8-i yazıram 3 loqarifm 4 əsasdan 2. Bu da belə bərabər loqarifm 4 əsasdan x-a. 3-ü mötərizə xaricinə çıxartsam loqarifm 4 əsasdan 6 minus loqarifm 4 əsasdan 2. bərabər 4 əsasdan x-a. Bu da bərabərdir. Loqaritmanın aydın məsələdə çıxması bölməyə gələcək. 3 loqarifm 4 əsasdan 3. Biz bu loqaritmadan cavab ala bilməyimiz üçün loqarifmaların əsası eynidir. 3-ü qüvvətə keçirirəm. Yəni olacaq 4 loqarifm 4 əsasdan 27. Bərabərdir loqarifm 4 əsasdan x-a x-ımız da neçə eləyəcək? 27. Bu da oldu. Neçənci sual idi bu? 8-ci sualların izahı. 9-cu sualda baxaq. 9-cu sualda 7 üstü 3x - 1. Bundan artıq 1-i yazacağam. Bu ikisi eynidir. Bunu eyni formada həll eləyəcəksiz. Böyükdür bərabərdir 21. Üstü bərabərsizliyi də həll etmək üçün yəni əsasları bərabərləşdirməliyik. Ya da çiq loqarifmə ilə həll eləyə bilərik. Əsas də 1-dən böyükdür. Deməli biz burda nə edəcəyik? Deməli, yazağım misalım. 8-in 9 oldu da bu. 7 üstü 3 üstü x - 1 >= 21-dən. Baxın, 3x - 1-i olduğu kimi köçürürəm. >= loqarifm 7 əsasdan 21. Ərdəfən bir əlavə eləsəm 3x >= logarifm 7 əsasdan 21 ^ 1. Amma bunu 3-ə bölmədən öncə 7 əsasdan 21 xatırladım ki, 21 7 * 3-dür. O səbəbdən onu vurma halına salsam, olacaq necə? 3x >= logarifm 7 əsasdan 3 + 7 əsasdan 7 yazmalıyam, amma 7 əsasdan 7 1 eləyir. Bu da + 1. Yenə yəni, qısası burda artıq 2 dəmin yaza bilərik bunların yerinə. Burdan da 3-ə bölsəm hər tərəfin böyük = logarifm 7 əsasdan 3 + 2/3. Baxın bu da oldu həmin bərabərsizlinin həlli, yəni bundan müsbət sonsuz. Təbii ki, bu bir ədəddir. Sadəcə təqribən olan bir ədəddir, təxmini. Hesablama, burada bir dənə fərqli sı logarifmdir. Logarifmanda yazaq. Logarifm 3 əsasdan 2x - 5 <= 2-dən. Baxın, bu loqarifmik bərabərsizlik olduğundan, birinci 2x - 5-i mən 0-dan böyük olduğunu bilməliyəm. 2x da böyükdür 2.5-dən. Loqarifmik bərabərsizliyi kimi həll eləsək, əsas 1-dən böyükdür, artan olduğu üçün 2x - 5 > işarəni o olduğu kimi yönü qalır. 3 üstü 2 9-dan 2 üstü x <= 14-dən. x <= 7-dən. Deməli 7-dən kiçik olmalıdır. 2.5-dən də böyük ədədlər olmalıdır. O zaman 2.5 7 arası qiymətlər alır. Keçək baxaq 10-cu məsələyə. Deməli 10-cu məsələdə deyir ki, məhl laboratoriyasında parlan turşuda pH 4.1 olduğuna görə biz bilirik ki, məhlullarda pH səviyyəsi olur və burada deyir pH-ımız 4.1-dir. Və məhlulun pH-ını hesablamaq üçün də bizə düstur verib, konsentrasiyasındakı düstura deyir görə hesablayın. pH düsturu bərabərdir mənfi logarifm hidrojen ionlarını Deməli biz indi bizdən nəyi soruşur? Hidrojenin konsentrasiyasını hesablayın. Bunu necə hesablayacaqsınız? Sadəcə pH dəyərini yerinə yazırsınız və loqarifm. Biz bilirik ki pH qalası 0-dan 14-ə qədərdir. Bu elə məhlul var, məsələn, 7-dən kiçik ola bilər pH-ı, eləsi var 7-dən böyük ola bilər. Məsələn, pH-ı 7-dən kiçiksə məhlulda turşuluq deməli çoxdur. 7-dən böyükdürsə qələvlilik çoxdur. Yəni bununla təyin olunur. Bu da burada onu bizdən tələb eləyir. Bu da 4.1-dir. 7-dən kiçik bir ədəddir. Gətirib aşı pH-ın yerinə 4.1 yazsam, mənfi loqarif məh pH+. Burdan da H+ nəyə bərabərdir? H+ bərabərdir 10 üstü -4.1. Bu da ona görə yazıb ki, burada kalkulyatordan istifadə edin. Yəni 10^-4.1-i kalkulyatorun köməyi ilə hesablayın və ya xud elə bu şəkildə olduğu kimi saxlaya da bilərsiniz. Belə